Salam, hamınızı xoş gördük. Bugün sizinlə dünyanın insan orqanizminə ən faydalı yağlarından biri olan quyruq yağının əldə olunması üçün quyruğun düzgün qaydada necə əridildiyini əyani göstərib izah edib, bu yağın Bakı mətbəxində hansı bişintilərdə istifadə olunduğu və faydaları haqqında qısa məlumat verəcəyim. Əvvəla onu deyim ki, quyruq yağı xeyirli, təbii sağlıqlı yağlardan biridir. Bakı mətbəxində həm quyruq yağı, həm quyruq və cızdaq geniş istifadə olunub. Ona görə də ulu baba nənələrimiz xəstəlik nədir bilməyiblər. İndiki kimi çox xəstəliklər olmayıb, uzun ömürlü olublar. Burada 1 kilo 200 qram quyruq götürmüşük, təmiz yumuşuq və indi onu doğruyuruq. Quyruğu ət maşınından çəkib də əridirlər, amma biz istəyirik ki, cızdağı çox alınsın. Çünki cızdağı elə belə də yiyəndə ləzzətli olur. Üzərinə yumurta vurub yeyirik, sonra qoxalın düləsinə əlavə eləyirik, yağına əlavə eləyirik, soğan bozbaşına əlavə eləyirik. Ona görə də cızdağın çox alınması üçün onu bir qədər iri şəkildə doğruyuruq. Dəyərli izləyicilər, bir məqamı da diqqətinizə çatdırım. Quyruq alanda fikir verin, yağa dolmuş, pili olsun. Bəzən quyruqlar şəndir kimi dolur. Bu bilmirəm nədəndir. Əgər izləyicilər arasında kimsə bunun səbəbini bilirsə, şərhlərdə yaza bilər. Quyruq şəndir kimi olanda onun cızdağı quru bərk alınır. Amma pili olanda yumşaq, kövrək, xırt-xırtlı olur. Hətta onu iki barmağın arasında da rahatlıqla əzmək olur, ovulur. Bir qədər də quyruğun faydalarından. Əksər xalq təbabəti biliciləri quyruğun bronxit, traxeid, sətəlcəm kimi soyuq dəymələrin müalicəsi üçün əla bir vasitə olduğunu qeyd edirlər. Hal-hazırda virus mənşəli xəstəlik yayılıb, bu da tənəffüs sistemini hədəf alıb, ağciyərləri. Ona görə də həmçinin quyruq yağı immuniteti də qaldırır. Bədəni xəstəlik törətən radikallardan təmizləyir. Amma uşaq yaşından alışmaq lazımdır bu dada. Sonradan o dadı hər insan qəbul eləyə bilmir. Quyruq yağından çoxları istifadə eləyə bilmirlər. Quyruq yağı həmçinin böyümə çağında olan uşaqlarda sümük və əzələlərin inkişafı üçün faydalıdır. Damar tutulmasının qarşısını alaraq ürək sağlamlığını qoruyur, qan təzyiqini tənzimləyir. Xalq arasında yanlış bir fikir var ki, quyruq yağı xolesterini qaldırır, amma əksinə xolesterini tənzimləyir. Faydalı yağdır. Təbii ki, çox istifadəsi də məsləhət görülmür. Az normasında, qədərində istifadə eləmək lazımdır. Pilənməyə meyilli, diabet xəstələri biraz ehtiyatlı olsunlar, çox az istifadə eləsinlər. Quyruğu doğrayıb yığdığımız qazanı ocağın üzərinə qoyuruq. Qazana 250 ml, yəni 1 stəkan su əlavə edirik ki, həm quyruq bişsin, həm də yağını bıraxsın. Quyruq yağı hazır olmağa yaxın köpüklənir və daşmağa meyilli olur. Ona görə də biraz geniş qazan götürün. Qazı gür açıb gözləyirik ki, qazan qaynara düşsün. Qazan qaynara düşdükdən sonra, əgər üzərinə az-az kəfləri çıxırsa, bacardığımız qədər onları yığıb atırıq. Duzunu sar kökünə əlavə edib, qazı çox azacıq azaldırıq, lap çox da az olmasın, ortadan biraz yüksək olsun qaz. Və gözləyirik ki, quyruq bişsin, yağını buraxsın. Bunu nəzarətsiz qoymaq olmaz. Ara sıra dibini qarışdırırıq. Bundan sonra gözləyirik ki, quyruq tam ərisin, cızdaqla yağ bir-birindən ayrılsın. Bu prosesi mərhələli şəkildə danışmadan sizə göstərəcəyim.
Quyruq yağı hazırdır. Hazır olduğunu necə biləcəksiniz? Fikir verin, görsünüz, cızdaqlar yüngülləşir və hamısı yığılıb yağın üzərinə. Bundan bilirsiniz ki, artıq hazırdır. Qazı söndürüb, isti-isti cızdaqları yağdan yığırıq. Yağı da bir başqa ayrı qaba süzürük. Cızdaq yağda qalsa, o yağı canına çəkəcək. Ona görə tez yığmaq lazımdır. Qazanda qalan quyruq yağıdır. Quyruq yağı çox faydalıdır. Bakı mətbəxində bütün yeməklər quyruq yağı ilə hazırlanıb vaxtı ilə. Qoğal, fəsəli, quymaq, halva, bunlar hamısı quyruq yağı ilə olub. Qoğalın düləsi cızdaqla hazırlanıb. Həmçinin cızdaq Bakı mətbəxinin məşhur yeməklərindən soğan bozbaşına da əlavə olunub. Qazanın dibində qalan çöküntülü, yəni tortalı yağı da bir başqa qaba əlavə elədik. Bundan da qoğalın qatlarını yağlamaq üçün, fəsəlini yağlamaq üçün istifadə edə bilərik. Bu qədər quyruq yağının əridilmə qaydasını bütün incəlikləri ilə sizinlə paylaşdıq. İnşallah sizin üçün faydalı olar. Siz də hazırlayarsınız və istifadə edərsiniz. Əgər video sizin üçün maraqlı, faydalı oldusa, like etməyi unutmayın. Sürələriniz bol, ruzulu, bərəkətli olsun. Nuş olsun. Hələlik.